edir gündüz. Mənim yanımda Zirə komandasının baş məşqçisi Rəşad Sadıqdır. Rəşad bəy, keçmiş olsun sizə. Layiqli mübarizə apardı komanda, sona qədər vuruşdunuz, penalti seriyasında məğlub oldunuz. Oyunu yəqin ki şərh etmək çətindir, amma sizin fikirləriniz. Təbii olaraq çətindir şərh eləmək, çünki oyunu ikisəyə bölməli, bir qırmızıya qədər və qırmızıdan sonrakı oyun. Amma yenə də ona baxmayaraq, azda qalmamıza baxmayaraq, qol epizodu vermədən 2 qol buraxdıq. Bilirdik ki, rəqib uzun hava ötürmələrinə çox istifadə edir, asmalardan çox istifadə edir və azlıqda qaldıqdan sonra bunu daha çox edəcəyini bilirdi. Zaten birinci sənə son 5 dəqiqəsində artırmışlar bu elementi. O yüzden de biz əlavə stoper meydana bıraktık ki, ikinci mərtəbədə bilirdi rəqib təhlükəli olacaq. Məhz ikinci mərtəbədə de 2 gol bıraktık. Halbuki, yenə deyirəm, rəqibə hər hansı bir gol epizodu vermədi. Təşəkkür eləmək istəyirəm futbolçularımı, amansız mübarizə apardıqlarına görə, bu oyunu, bu çətin ağır oyunu penaltilərə qədər daşıdıqlarına görə, penalti də lotereyadır, hər iki komanda qalib gələ bilərdi, bugün rəqib qalib gəldi, onları təbrik edirəm. Qırmızı vərəqə barədə danışdınız, ümumiyyətlə həmin o epizod barədə Səlif Usma ilə fasilədə danışma fürsətiniz oldu mu, yəni həmin epizodu necə şərh edərdiniz? Yox, epizodu düzəməli görməmişəm. Səlif ilə barədə danışmamışam, bu danışma mənası yoxdur, bu artıq futbolçunun səviyyədən gedir söhbət, görməyib. Siz Avrokubu görməyib Səlif, ilk dəfə də Avrokubu meydana çıxır, öz emosiyalarını idarə edə bilmədi. Gələk görəsən, təcrübə toplayasan, pişəsən, puxtələşəsən, ondan sonra belə uşaq səhvlər eləməyəsən. Çox gərgin idiniz, texniki zonada elə sizi də görürdük, hakimlərlə tez-tez danışırdınız. Bu oyunda hakimli ilə bağlı hər hansı bir iradınız var? Bütün xırda faulları verirdi onlara da belə götürsən, yəni bütün nə mübarizə olurdu ki, birə-bir hakimlikdən siz layiqli mübarizə aparmışıq, futbolçuna təşəkkür edirəm, amma hakimin simpatiyası vardı onlara, açıq-aşkar. Xırda faulları daha çox. Təşəkkür edirik, çox sağ olun, sizə uğurlar, növbəti oyunlar.